Ramazanovlar 10 ilə yaxındır ki, bu işlə məşğuldular. Sahibsiz heyvanlara sahib çıxan Zaqatalanın Aşağı Tala kənd sakinləri Nizami və bacısı Nərmin əvvəlcə evlərinin bağçasında itlərə baxıblar. Zamanla onların sayı artıb. Beləcə, Ramazanovlar heyvanlar üçün sığınacaq açmaq qərarına gəliblər. Sığınacağımız 3 ilə yaxındır fəaliyyət göstərir. Əvvəl başqa bir yerdə idi bizim sığınacağımız. İtlərimizin sayı 100, 200, 300 oldu. Sonra biz böyük bir ərazidir bura, yəni 2 hektara yaxın ərazidir. Buranı götürdük icarəyə, heyvan sevənlərin köməyi ilə. İndi burada belə bir şərait qurmuşuq itlərə baxmaq üçün. Hal-hazırda 300 itimiz var. Nizami Ramazanov deyir ki, sığınacaqda təkcə Zaqatala rayonundan deyil, qonşu Qaxdan, Şəkidən, Balakəndən, hətta Bakıdan, Sumqayıtdan da itlər var. Burada əsasən avtomobil vuran və küçələrdə yaşayan xəstə heyvanlar saxlanılır. Bura gətirilən itlərə tibbi yardım da çox vaxt onların özləri göstərir. Bu itin deməli maşın vurub üstündən keçib çox pis vurmuşdu. Yəni arxa budu sınmışdı. Ön ayağı da parçalanmışdı. Götürdük iti, gətirdik sığınacağa, ilkin tibbi yardımı göstərdik. Arxa budu özü bitişdi. Yəni özü bitişdi, sağalıb. Hal-hazırda qoyur bu ayağını. Ön ayağı da yəni. Baxın, demək olar ki, yəni bu ayağı mən artıq 40 gündür baxıram bu ayağa. Yəni bu demək olar ki, sağalıbdır. Nizami sahibsiz heyvanların qayğılarından da danışdı. Çətinliyimiz əsas yemləməklə bağlıdır. İtlərin belə deyim, gündəlik 400 kiloya yaxın yem yeyirlər. Baytarlıqla bağlı da yəni rayonlarda çətinlik var. Yəni nə çərdiyim sizə, rentgen yoxdur. Baytar həkimlərimiz bizsiz mal, qara, toyuq, cücə ilə məşğuldur. Ramazanovlar heyvansevərlərin dəstəyi ilə itlərin müalicə və qidalanmasını təmin edir. Onları narahat edən digər bir məsələ isə bölgələrdə heyvanların qısırlaşdırılması üçün şəraitin olmamasıdır. Biz itlərimizi buradan belə vaxt aşırı düzü imkan daxilində yük maşını tuturuq. Yəni 20-30 it yığırıq yük maşınına, göndəririk Bakı şəhərinə. İdeya mərkəzində, yəni sağ olsunlar, qısırlaşdırma təşkil ediblər təmənnasız, pulsuz şəkildə. Çox yaxşı olar ki, yerli zonada, hər zonada bir qısırlaşdırma üçün şərait yaratılsa, savadlı baytar həkimlər təşkil olunsa, vətəndaşlar Bakı şəhərinə üz tutmaz, elə burada qısırlaşdırmanı həyata keçirər. Sığınacağa gün ərzində onlarla müraciət daxil olur. Onlar isə əlavə heyvan qəbul edə bilmirlər, çünki buna nə maddi, nə də fiziki imkan yoxdur. Şəki-Zaqatala bölgəsində isə il ərzində onlarla insan it hücumuna məruz qalır. Əgər bölgənin müvafiq orqanları və ya bələdiyyələr Ramazanovlara dəstək olsalar, bir çox təhlükənin, xəstəliyin, quduzluğun, it dişləməsinin qarşısı zamanında alına bilər. Bunun üçün isə istək və ürək lazımdır.